Salam hörmətli tamaşaçılar, ATV Xəbərin növbəti buraxılışı efirdədir. Studiyada Kazım Quliyevdir. Əvvəlcə anonslara nəzər salaq. Komandolar çətin relyef şəraitində şərti düşməni məhv etdi. Yeni tədris ilində komandoların təlim məşqlərində hansı döyüş taktikaları nümayiş olundu? Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar'dan qardaş ölkələrin tarixi birliyinə dair daha bir mesaj. Azərbaycanlı kardeşlerimizlə bundan sonra da iki dövlət, bir millet anlayışıyla kədərdə və kıvançda bir və bərabər olmaya devam edeceğiz. Qeyri-neft ixracında rekord səviyyədə artım. İlk dəfə olaraq ixrac 47,2% artdı. Bəs gəlirlər nə qədərdir? Qazaxstana sülh, sabitlik, əminamallıq və rifah arzulayırıq. Azərbaycanın Xarici İşlər Nazirliyi matəm günü ilə əlaqədar Qazaxstana başsağlığı verdi. Cenevrədə təhlükəsizlik zəmanətləri üzrə Amerika Birləşmiş Ştatları Rusiya danışıqlara başladı. Joe Biden ilə Vladimir Putin hansı məsələləri müzakirə edəcəklər? Türkiyə, Rusiya, Azərbaycan əməkdaşlığı Qarabağ münaqişəsinin keçmişdə qalmasından sonra bölgədə təhlükəsizlik və inkişafın əsas qarantına çevrilir. Hazırda Ankara, Bakı və Moskva region ölkələrini 3+3 formatında yeni əməkdaşlıq platformasında birləşdirmək üçün səylə işləyir. Aydın məsələdir ki, bu format regionda uzun müddətli sülhü də şərtləndirəcək. İkinci Qarabağ müharibəsindən sonra regionda yaranmış daha bir reallıq Türkiyə və Rusiyanın əməkdaşlığının yeni fazaya keçməsi və bunun Cənubi Qafqazda davamlı sülh üçün əhəmiyyətli amilə çevrilməsidir. Faktiki olaraq Bakının iştirakı ilə Ankara-Moskva təmasları regionu sabitlik adasına çevirmək və çoxtərəfli əməkdaşlığa tövbə verməyə xidmət edir. Paralel olaraq Azərbaycanın həm Türkiyə, həm də Rusiya ilə ayrılıqda ikitərəfli əlaqələri də buna yönəlib. Türkiyə ilə bu il imzalanmış Şuşa bəyannaməsi Türkiyə-Azərbaycan əlaqələrini rəsmən müttəfiqlik səviyyəsinə qaldırır. Halbuki faktiki olaraq bu müttəfiqlik əlaqələri idi. Amma bu artıq rəsmən təsdiqləndi və əlbəttə ki, bu bəyannamənin Şuşa şəhərində imzalanmasının xüsusi mənası var idi. Rusiya ilə əlaqələrimiz uğurla inkişaf edir və əminəm ki, növbəti dövrdə Rusiya ilə də bizim əlaqələrimiz daha yüksək səviyyə rəsmən qaldırılacaqdır. Rusiya və Türkiyənin iştirakı ilə yaradılan Birgə Monitoring Mərkəzi isə bölgədə sabitlik üçün vacib əhəmiyyətini saxlayır. Türkiyənin Müdafiə Naziri Hulusi Akar media təmsilçiləri ilə görüşündə Ankara-Moskva əməkdaşlığının bu baxımdan səmərəli olduğunu qeyd edib. Stat. Vəziyyətə nikbin baxırıq. Atəşkəs pozuntuları getdikcə azalır. Sabitlik daha əhatəli olur. Ümid edirik ki, qarşıdakı günlərdə daha stabil vəziyyət yaranacaq. Burada Türkiyə və Rusiya əməkdaşlığının uğurlu olduğunu, atəşkəsin davamlığına tövbə verdiyimizi görürük. Azərbaycan və Türkiyənin təşəbbüsü ilə formalaşan 3+3 əməkdaşlıq platformasının artıq işə düşməsi də regiona qalıcı sülh və rifah gətirə bilər. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov və onun Türkiyə ilə həmkarı Mövlud Çavuşoğlu'nun ötən həftəki telefon danışığı zamanı 2021-ci il dekabrın 10-da Moskvada Cənubi Qafqaza vəziyyətin normalaşdırılması və əməkdaşlığın inkişaf etdirilməsi üzrə 3+3 formatında ilk görüşü müsbət qiymətləndirməsi və növbəti görüşün yaxın gələcəkdə eyni tərkibdə keçirilməsi barədə razılaşma Ankara və Moskvanın regional sülh və əməkdaşlıq üçün birgə hərəkətdə olduğunu təsdiqləyir. Bu formatda işin davam etdirilməsi həm də Azərbaycanın bölgədə yaratdığı yeni reallıqların möhkəmlənməsi və regionun gələcək inkişaf konsepsiyası ilə sinxronluq təşkil edir. Vüsal Mətləb, Səbuy Sadiq, ATV Xəbər. Azərbaycanlı qardaşlarımızla bundan sonra da iki dövlət bir millət anlayışı ilə bir yerdə olacağıq. Bu fikirləri Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar, Sarıqamış faciəsinin 107-ci il dönümü ilə əlaqədar Soğanlı və Allahu Əkbər dağlarının arasında yerləşən Qızılçubuq zirvəsində təşkil olunan mərasimdə çıxışı zamanı ifadə edib. Hulusi Akar tarixdə baş verən fəlakətləri, çətinlikləri azərbaycanlılarla birlikdə yaşandığını vurgulayıb. Sarıqamış şehitlerini yad ettiğimiz bu anlamlı ve önemli günde Kafkas cephesinde esir düşen Mehmetçiklerimize Nargin adasındaki esaretleri sırasında yardım eli uzatan
Azerbaycanlı kardeşlerimize de minnet ve şükranlarımızı sunuyoruz. Nargin'deki esir kampının son derece olumsuz koşullarında hayat mücadelesi veren Mehmetler, Azerbaycan Türklerinin yardımları sayesinde bir nebze de olsa rahat nefes alabilmiş, hayata tutunabilmişlerdir. Tarihi süreçte yaşanan felaketleri ve zorlukları Azerbaycanlı kardeşlerimizle nasıl ki beraber göğüslediysek, bundan sonra da iki devlet bir millet anlayışıyla kederde ve kıvançta bir ve beraber olmaya devam edeceğiz. Döyüş hazırlığı planına əsasən quru qoşunlarının əməliyyat komando hərbi hissəsində bu tədris ilinin ilk təlim məşqləri keçilib. Plana uyğun olaraq kəşfiyyat məlumatı əsasında şərti düşmənin diversiya qrupunun təxribat törədəcəyi ehtimal olunan ərazi müəyyənləşdirilib. Şəxsi heyət mümkün təxribatların qarşısını almaq məqsədi ilə əməliyyat rayonu istiqamətində irəliyib. Komandolar tərəfindən şərti düşmənin təxribat diversiya qrupunun mühasirəyə alınaraq zərərsizləşdirilməsi və tapşırıqların icrası zamanı saxlanılan şəxslərlə bağlı beynəlxalq humanitar hüquq norma və prinsipləri çərçivəsində tədbirlərin görülməsi üzrə fəaliyyətlər icra olunub. Şəxsi heyətin çətin iqlim şəraitində və kəskin relyefli ərazilərdə taktiki vərdişlərinin təkmilləşdirilməsi, həmçinin komando bölmələrinin döyüş qabiliyyətinin daha da yüksəldilməsi məqsədi ilə keçirilən təlimlərdə qarşıya qoyulan tapşırıqlar uğurla yerinə yetirilib. Azərbaycanın ərazi bütövlüyü bərpa olunandan sonra iri miqyaslı layihələrin icrasına start verilib. Ağdamın işğaldan azad olunan ərazilərində su mənbələrinin bərpası işləri həyata keçirilir. Bəzi su subartezian quyularının fəaliyyəti artıq təmin olunub. Əsas su mənbəyi olan Xaçınçay su anbarında da bərpa işləri aparılacaq. Təmirdən sonra su anbarı hansı ərazilərə xidmət göstərəcək? Daha ətraflı Ağdamdan əməkdaşımız Pərviz İmranoğlu xəbər verəcək. Salam Pərviz, buyur, söz səndədir. Hər vaxtınız xeyir olsun Kazım, sizi də izləyicilərimiz də Azad Ağdamdan salamlayırıq. Bəli, Ağdam azad olunandan sonra bütün ərazilərdə infrastruktur layihələr həyata keçirilir. Elə Ağdam azad olunandan sonra Ağdam ərazisindəki subartezian quyularının da bərpasına başlanıldı. Elə ərazidə olan 327 ədəd subartezian quyusundan ondan çoxu artıq bərpa olunub, istifadəyə tam hazırdır. Elə biz hazırda Ağdam ərazisindəki Xaçınçay su anbarının ərazisindəyik. Bu Xaçınçay su anbarı 1964-cü ildə inşa edilib və Ağdam işğal olunana qədər suvarma suyunda elə də içməli suda mühüm əhəmiyyətə malik idi. Lakin Ağdam işğal olunandan sonra erməni vandalları hər yer olduğu kimi su anbarını da baxımsız vəziyyətdə saxlayıblar və anbar dağıntılara məruz qalıb. Ona görə də bugün anbarda hansı ki 23 milyon kub su tutumu olmalı idi, hazırda anbarda 14 milyon kub metr su var. Bunun da səbəbi və səbəblərindən biri də baxımsız vəziyyətdə qalması və suyun sızmasıdır. Amma bu ildən subartezian quyuları ilə yanaşı Xaçınçay su anbarı da bərpa olunacaq və Xaçınçay su anbarı hansı formada bərpa olunacaq, ümumiyyətlə bu anbardan əlavə su kanalları və digər subartezian quyuları barədə də bizə ətraflı məlumatı Ağdam Mexaniki Suvarma İdarəsinin müdürü Hafiz Əzimzadə verəcək. Hafiz müəllim, hər vaxtınız xeyir olsun. Xoş gördük. Deməli, Xaçınçay su anbarı 1964-cü ildə tikilmiş. Bəndin uzunluğu 940 metrdir və gölün 23 milyon kubmetr su həcmi var.
işğaldan əvvəlki dövrdə 8 min hektar torpaqların suvarılmasına və eləcə də Ağdam şəhərinin su təmiratında çox böyük rol oynamışdı. Mənfur düşmənlərimiz torpaqlarımızı işğal etdiyi kimi su mənbələrimizi də 30 il işğal altında saxlamış və baxımsız bir vəziyyətdə saxlamışdır. Göründüyü kimi Xaçınçay su anbarı artıq istismar müddətini keçmiş, işğalda olduğu dövrdə heç bir təmir işləri aparılmamış, çox bərbat vəziyyətdədir. Hocam, hansı işlər görüləcək? Milaras Su Təsərrüfatı Asosiasiyasında cəmiyyətin rəhbərliyinin tapşırığına əsasən bu illər 2022-ci ildə yenidən təmir bərpa işləri aparılacaq. Mütəxəssislər gəlib yerində baxış keçirdilər. Simetra layihə işləri hazırlanıbdı. Minadan təmizləmə işləri tam aparılıb yekunlaşıbdı. Artıq tenderin keçirilməsi göndərilir ki, həm bəndin özündə təmir bərpa işləri aparılsın və eyni zamanda suyun su buraxıcı qapısı, su ötürücü qapısı və eyni zamanda su aparıcı kanal beton örtüyə alınmaqla 30 kilometr kanalda təmir bərpa işləri aparılacaqdır. Təmir bərpa işləri aparılandan sonra nə qədər əraziyə və digər xidmət sahələrinə xidmət göstərəcək bu? Ümumiyyətlə, bildiyimiz kimi bu dəqiqə hal-hazırda istifadə edilmir. Gölün 23 milyon kubmetr həcmi olmasına baxmayaraq 12-13 milyon kubmetr bu dəqiqə həcmi var. Yəni bunun da səbəbi budur ki, istismar müddətini keçdiyindən heç bir təmir bərpa işləri aparılmadığından göl tam yararsız bir vəziyyətdədir. Bunun üçün bütün işlər görüləndən sonra nəinki öz öhdəsinə düşən əlavə bir 2000 hektar sahənin suvarılmasına xidmət edəcəkdir. Və eyni zamanda bununla bərabər idarənin balasında 327 suvartizan quyusu vardır ki, bundan 12 ədədi tam lazım olan səviyyələrdə təmir olunub, bərpa olunubdur, su istifadəçilərinin istifadəsinə verilmişdir. Təşəkkür edirik Hafiz müəllim, məlumat. Qeyd edim ki, Ağdamın işğaldan azad olunmayan ərazilər suvarılmasında da bura öhəyəcək. Əvvəllər bura işğalda olduğu üçün azad işğal olunmamış ərazidə minə yaxın su partizyan quyusu qazılıb istifadəyə verilmişdi. Lakin bu su anbarı əvvəlki səviyyədə öz əhəmiyyətini bərpa etdikdən sonra həmin ərazilərə də bunun suvarılma suyunda, eləcə də içməli suda öz töhfəsi olacaqdır. Kazım, su anbarından Ağdam ərazisindəki su sistemləri barədə ətraflı məlumat verməyə çalışdıq. Buyurun. Çox sağ ol, Pərviz, ətraflı məlumat üçün. Vətən müharibəsində Azərbaycan bütün dünyaya sübut etdi ki, haqlı tərəfdir və torpaqlarını işğaldan azad etməyə, zəfər çalmağa qadir, güclü ordusu var. Qələbənin kökündə isə Prezident, Ali Başkomandan İlham Əliyevin diplomatik məharəti dayanır. Bu fikirlər Yeni Azərbaycan Partiyası Veteranlar Şurasının və Bakı Ali Neft Məktəbinin təşkilatçılığı ilə keçirilən Zəfərə aparan yol, böyük siyasətin möhtəşəm qalibiyyəti mövzusundakı konfransda səslənib. Bakı Ali Neft Məktəbinin rektoru Elmar Qasımov, Yeni Azərbaycan Partiyasının Veteranlar Şurasının sədri Arif Rəhimzadə və digərləri bildiriblər ki, vətən müharibəsinin unikal əməliyyatları dünya hərb tarixinə düşməklə bir daha Azərbaycanın gücünü dünyaya çatdırıb. Çıxışlarda zəfərə aparan yola nəzər salınıb, qələbənin əhəmiyyətindən danışılıb. Ölkədə ilk dəfə qeyri-neft ixracı 47,2% artıb. İxrac olunan qeyri-neft məhsullarının dəyəri isə 2 milyard 700 milyon dollar təşkil edib. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzi yanvar ayının ixrac icmalını açıqlayıb. İcmala əsasən 2021-ci il ərzində Azərbaycanın ixracı 22 milyard 200 milyon ABŞ dolları dəyərində olub. İmumi ixracda qeyri-neft sektorunun payı isə 2 milyard 700 milyon dollar və ya 12,2% təşkil edib. Beləliklə, qeyri-neft sektoru üzrə ixrac 2020-ci illə müqayisədə 870 milyon dollar və ya 47,2% artıb. Ümumi ixrac nöqteyi nəzərdən məsələyə baxdıqda isə 61,7%-lıq bir artım var. Təbii ki, bu artımların kökündə son illər deməli, Azərbaycanda sənaye istehsalına qoyulan investisiyalar, sərmayələr, bundan əlavə Azərbaycanda xarici tələbin qarşılanması istiqamətində istehsal gücünün artması.
Bu həm də onunla izah edilir ki, 2020-ci ildəki ciddi pandemiya rejimindən sonra 2021-ci ildə iqtisadiyyatda tələb yenidən canlandı. Normallaşma dövrünün başlanması artıma təsir edən amillərdəndir. Bundan əlavə dünya bazarında həm yeyində, həm də qeyri-ərzaq məhsullarının qiymətində artım var. Bu da təbii olaraq Azərbaycan məhsullarının daha əlverişli qiymətə və rentabilli satışına gətirib çıxarır. Qeyri-neft ixracında aqrar məhsulların payı da yüksək olub. Aqrar və aqrar sənaye məhsullarının birgə ixrac göstəricisi 816,2 milyon dollar təşkil edib. Və bu iki aqrar və aqrar sənaye məhsulları üzrə ixrac ümumi ixracımızın 30,4%-ni təşkil edir. Amma biz deməli bu tərkibə baxdıqda aqrar məhsulların tərkib hissəsində meyvə tərəvəzin deməli payının çox olduğunu görürük. Meyvə tərəvəz ixracı bu il 630 milyon ABŞ dollarından bir qədər çox olmuşdur. Deməli tərkib hissəsini biz baxdıqda görürük ki, bu aqrar ixracın təxmin olaraq 93,8%-ni təşkil edir. Müvafiq dövr ərzində məhsul çeşidlərinin ixracında şaxələndirmə qeydə alınıb. Bu zaman daha çox ölkədən sifarişlər qəbul olunub. Pambıq ipliyinin ixracı 3,1, kimya sənayesi məhsullarının ixracı 2,9, qara metallar və onlardan hazırlanan məmulatların ixracı 2 dəfə yüksəlib. Eləcə də alüminium və ondan hazırlanan məmulatların ixracı 66,2, pambıq lifi ixracı 58,3, şəkər ixracı isə 19,3% artıb. Əli Rzayev, Lalə Məmmədova, ASTV Xəbər. Son günlər uşaqlar arasında yayılan xəstəliyi influenza virusudur. Səhiyyə Nazirliyinin məlumatında bildirilir ki, dekabrın əvvəlindən daha çox müşahidə olunan virus hazırda artmaqda davam edir. Kiçik körpələrə 0-5 yaş qrupu uşaqlara daha çox təsir edir və çox ağır bronxitə səbəb olur. Bu virus hazırda uşaqlar arasında COVID-19-dan daha çox müşahidə edilir. Uşaqlar xəstələndiyi halda vaxtında həkimə müraciət etmək lazımdır. Hətta xəstəliyin ilkin simptomlarında həkimlə məsləhət olunmalıdır. Risk qrupundakı uşaqlar və risk qrupunda olmayıb, amma xəstəliyi daha ağır xəstələrdə qrip virusuna təsir edən dərmanların istifadəsi lazımdır. Həm qrip, həm də koronavirus boğaz ağrısı, hərarət, yorğunluq, quru öskürək kimi əlamətlər verir və ötürülmə yolu eynidir. Oxşar əlamətləri fərqləndirməyin ən doğru yolu PCR yaxma üsuludur. Afrika və Amerika Birləşmiş Ştatlarında pandemiya başlayandan indiyədək yoluxanların yeni statistikası açıqlanıb. Koronavirusun omikron ştamının yayılması hələ də ciddi narahatlıq doğurur. Afrikada pandemiya başlayandan koronavirusa yoluxanların sayı 10 milyonu ötüb. Bu barədə Afrika Xəstəliklərə Nəzarət Mərkəzi məlumat yayıb. Qitədə ən çox yoluxma Cənubi Afrika, Mərakeş, Tunis, Efiopiya və Libiyada qeydə alınır. Amerika Birləşmiş Ştatlarında isə koronavirusa yoluxanların sayı 60 milyonu ötüb. Bu, Johns Hopkins Universitetinin yaydığı yenilənmiş statistik məlumatlarda göstərilir. Pandemiya başlayandan 837 mindən çox insan COVID-19-un qurbanı olub. 2021-ci ilin dekabrından ölkədə hər gün 100 mindən çox insanın koronavirus testinin nəticəsi pozitiv çıxır. Dekabrdan Birləşmiş Ştatlarda koronavirusun omikron variantı dominant ştam olub. Yoluxmaların 1/3-ü bu ştamın payına düşür. Avstraliyada isə COVID-19-a yoluxma halları 1 milyonu keçib. Yoluxmaların yarıdan çoxu ötən həftə qeydə alınıb. Son vaxtlar ölkədə omikron ştamının yayılması xəstəxanaya yerləşdirilənlərin sayının artmasına gətirib çıxarıb. Fərdə Abbasova, ASTV Xəbər. Qazaxıstan prezidenti Kasım Jomart Tokayev ölkədə baş verənləri dövlət çevrilişi cəhdi adlandırıb. Hazırda Qazaxıstanda vəziyyət sabitləşib və nəzarət altındadır. Bununla belə, terror hücumlarının təkrarlanması riskinin hələ də qaldığı hesab olunur. Qazaxıstandakı ixtişaşlar dövlət çevrilişi cəhdi olub. Bu açıqlama ilə Prezident Kasım Jomart Tokayev Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının növbədənkənar iclasında çıxış edib. Dövlət başçısı bildirib ki, etirazlar pərdəsi altında kütləvi ixtişaşlar dalğası başlayıb. Radikal dindarlar, cinayətkar ünsürlər, soyğunçular peyda olub. Tokayev sosial-iqtisadi, ictimai-siyasi tələblərin ikinci, üçüncü plana keçdiyini, unudulduğunu bildirib. Onun sözlərinə görə əsas məqsəd hakimiyyətin ələ keçirilməsi olub. Söhbət dövlət çevrilişi cəhdindən gedir. Dövlət katibi Yerlan Karin də oxşar açıqlama ilə çıxış edib. O qeyd edib ki, Qazaxıstandakı ixtişaşlar sabitliyin pozulması və çevriliş məqsədi daşıyan hibrid terror hücumu olub. Dövlət rəsmisi bu hadisələri diversant qrupların planlaşdırdığı əməllər kimi xarakterizə edib. Karinin sözlərinə görə, bu hücumların arxasında kimin dayandığını Qazaxıstanın xüsusi xidmət orqanları müəyyənləşdirəcək.
Dövlət katibi daxili və xarici qüvvələrin əlbir olduğunu, həm Qazaxıstan vətəndaşları, həm də əcnəbilərin cəlb olunduğunu qeyd edib. Ölkədə terror hücumlarının təkrarlanması riskinin qaldığını deyən İrland Karin vətəndaşları ayıq-sayıq olmağa çağırır. Bu arada Qazaxıstanın Milli Təhlükəsizlik Komitəsi ölkədə vəziyyətin sabitləşdiyini və nəzarət altında olduğunu açıqlayıb. Qurumun yaydığı bəyanatda deyilir ki, terror təhlükəsi ocaqları zərərsizləşdirilib, Almatı, Qızılorda, Taldıqorqan və Taraz şəhərlərində terrorçuların ələ keçirdiyi bütün inzibati obyektlər azad edilib. Bundan əlavə, mühüm strateji obyektlərin və silah-sursat saxlanılan yerlərin təhlükəsizliyi təmin olunub. Fərdə Abbasova, ASTV Xəbər. Yeri gəlmişkən, Qazaxıstanın bir sıra bölgələrində çoxsaylı insan itkiləri ilə nəticələnən faciəvi hadisələrlə bağlı bugün ölkədə ümumilli matəm günü elan edilib. Bununla əlaqədar Azərbaycan Xarici İşlər Nazirliyi Qazaxıstana başsağlığı verib. Nazirliyin Twitter səhifəsində paylaşılan başsağlığında bildirilir. 10 yanvar Qazaxıstanda ümumilli matəm günü ilə əlaqədar faciəvi hadisələrdə ölkənin bir sıra bölgələrində həyatlarını itirən insanların ailələrinə və yaxınlarına, qardaş Qazaq xalqına başsağlığı bildirir. Qazaxıstana sülh, sabitlik, əmin-amanlıq və rifah arzulayırıq. Beynəlxalq rabitə əlaqələrinin fəaliyyətində yaranmış çətinliklər səbəbindən Qazaxıstanda yaşayan qohum və yaxınları ilə əlaqə yarada bilməyən soydaşlarımıza səfirlik tərəfindən müvafiq köməklik göstərilməkdədir. Bu barədə ölkəmizin Qazaxıstandakı səfirliyinin müraciətində bildirilib. Səfirlik vətəndaşlarımız tərəfindən ölkədə internetin işləməməsinin və ya qismən işləməsinin, abilə rabitə xətlərinin gün ərzində bir neçə dəfə kəsilməsinin nəzərə alınmasını xahiş edib. Həmçinin qeyd olunub ki, baş verən hadisələr nəticəsində zərər görən vətəndaşlarımız barəsində indiyədək səfirliyə məlumat daxil olmayıb. Hörmətli tamaşaçılar, bu saata bu qədər. Sağ olun, salamat qalın.